Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Bu ilin sonuna qədər şəhid ailələrinin müavinətləri bank hesablarına köçürüləcək. Nazirlikdən rəsmi açıqlama. İlqar Məmmədova bəraət istənildi. Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin binasında partlayış oldu. Bir nəfər öldü, üç nəfər yaralandı. İlin sonuna qədər Nazirlik tərəfindən qan pulunun vətəndaşların təqdim etdikləri bank hesablarına köçürülməsinə başlanacaq. 300-dən çox şəhid hərbi qulluqçunun vərəsəsinin sənədləri notarial qaydada qəbul olunaraq ödəniş aparılması üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə göndərilib. Qurumdan verilən məlumata görə, artıq hərbi qulluqçuların vərəsələrindən 96% birdəfəlik ödəməni almaq hüququnun olduğunu öyrənib. Bu ilin sonuna qədər Nazirlik tərəfindən qan pulunun vətəndaşların təqdim etdikləri bank hesabına köçürülməsinə başlanacaq. Bununla yanaşı, şəhid hərbi qulluqçuların vərəsələrindən əvvəllər sığorta ödənişi edilmiş, bir qismi bu ödənişi almadıqları iddiası ilə Nazirliyə və digər dövlət orqanlarına müraciət edib. Həmin şəxslər ümumilikdə 117 şəhid hərbi qulluqçunun vərəsələri Nazirlikdə qəbul olunaraq şikayətləri qeydə alınıb. Müvafiq araşdırma aparılmaqla onların artıq 70 şəhid hərbi qulluqçunun vərəsəsinin sığorta ödənişini aldığını təsdiq edən sənədlər Ədliyyə Nazirliyinin Qeydiyyat və Notariat Baş İdarəsindən əldə edilərək şikayətçilərə təqdim olunub. Digər 47 şəhid hərbi qulluqçunun vərəsələrinin şikayətlərinin araşdırılması davam edir. Qeyd edək ki, dövlət başçısının Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında fərmanı ilə qeyd edilən kateqoriyaya aid olunan hər bir şəhid ailəsinin vərəsələrinə 11 min manat məbləğində birdəfəlik ödəmə həyata keçiriləcək. Şəhər sakinləri arasında sorğu keçirdik ki, dövlət şəhid ailələrinə yetərincə qayğı göstərilmi? Cavabları bir yerdə izləyək. Məncə göstərilir. Yəni, necə? Yəni, müəyyən maddi baxımdan göstərilir də. Özüm də şəhid ailəsiyam. Bir ki, əmim itkin düşüb Qarabağ müharibəsində. Yəni, bu barədə qayğı göstərilib bizə də. Yəni, düşünürəm ki, yəqin ki, hamıya bu cəhətdən qayğı göstərilir. Qanə eləyir bu qayğısı? Eləyir. Yetərincə qayğını valla deyə bilmərəm necə. Ümumiyyətlə, göstərilir. Yəni, bəlli bir sistem var ki, qan pula ayrılır və yaxud kömək yardım edilir. Amma neqativ hallar da çoxdur. Düzdür, prezidentimizi mən günahlandırmıram, amma bəzi qurumlar var ki, göz ardı eləyirlər, çox fikir vermirlər. Məsəl üçün, get-gələ salırlar. Eşidirik, yəni belə şeylər də olur. Amma mütləq olmalıdır, yəni qayğı mütləq olmalıdır. Çünki müharibə dövründə yaşayırıq. Ən azından insanlarda motivasiya olmalıdır ki, səhərsi hər an müharibə ola bilər də. Yəni müharibəyə analar oğullarını, məsəl üçün ailələrini necə deyək, ürəklə yola salsınlar. Bilsinlər ki, dövlət dururdu arxasında ailənin. Yəni bunu ailəni qoyub gedirsə, dövlətə arxalanıb getsin. Ona görə göstərilməlidir qayğı. Məncə orta, yəni deyim ki, yüksək dərəcədə eşitməmişəm. Məncə göstərmir. Çünki prezident şəhid ailələrinin özü üçün yəni müəyyən miqdarda pul yığdı və hal-hazırda da şəhid ailələrində həmin pulu vermirlər. Hətta 11 min pul məqləb yığılmışdı və bu məqləbdə pul hələ də şəhid ailələrində deyil. Hələ də qan pulu axtarırlar şəhid ailələr. Nəyə görə sizə verilmiş? Nəyə görə? Yəni, heç artıq yəni, bir insan ölüb və bitdi, Allah rəhmət eləsin deyirlər və bir həftə, bir ay, bir ildən sonra həmin insanlar unudulurlar. Çünki yetərincə qayğı yoxdur, yetərincə baxmırlar yəni, həmin ailələr. Yox, yəni, dövlət yetərli qayğı vermir. Məsələn, bildiyim qədər ilə xarici ölkələrdə yəni, dəqiq qiyməti bilmirəm, yəni, böyük miqdarda pullar ayrılır şəhid ailələrinə, amma bizdə yəni, o qədər deyil. Yəni, bizdə heç ayrılır, sənəd üzərində yəni, verilmir. Siz də bu 13 gün aşağı kimdə? Dövlət. Azərbaycan dövləti yəni, bunun səbəbkardır və əsasən o pulları yeyirlər də bir sözlə. İranda verilir. Onlar iki şəhid
olubdular, vətən üçün gedibdilər və hər bir də şirkət edibdilər, ölübdilər, şahid olubdular. Bunların ailəyənə baxarlar. Amma o əndazəsi gərək baxarlar, nə qədər çox baxsalar yeri var. Çün biləxərə məmləkət üçün gedibdilər. O ölkənin hifz olunmağı üçün, o ölkənin namusu üçün gedibdilər. Xeyr. Çünki illərdir 11 min pul verilməlidir əslində şəhid ailələrinə. Amma illərdir həmin pulları ala bilmirlər. Hazırda da sanksiyalar keçirilir, aksiyalar keçirilir bildiyimə görə. Eşitmişəm, yəni prezident aparatının qarşısında gedir, aksiya keçirilir, amma həmin pulları götürə bilmirlər. Şəhid ailələrinə dəyər verilir. Açıq desəm, hər şey göz qabağındadır. Məsələn, şəhidlərimizə istifadəyə verilən binalar, yaşayış mənzilləri verilir. Düzdür, müəyyən nöqsanlar da var, şəhidlərimizin müəyyən yaddan unudulan da var, məsəl üçün, var belə bir şey. Amma mən elə gəlir ki, bunları çox da belə geniş çitmək lazım deyil. Yox, göstərilmir də. Göstərsə, necə deyim, qan pullarını alardılar elə etsin yox. Şəhid ailələri. Yəni məncə göstərilmiş, nə bilim. Rusiyanın şimal-qərbindəki Arxangelsk şəhərində Federal Təhlükəsizlik Xidmətinin binasında partlayıcı qurğu partladılıb. Bir nəfər ölüb, 3 nəfər yaralanıb. Rusiyanın İstintaq Komitəsi FSB-nin ofisindəki partlayışla əlaqədar terrorçuluqdan şübhələnir və araşdırma başladılıb. Hadisə bugün, oktyabrın 31-də baş verib. Rusiyanın şimal-qərbindəki Arxangelsk şəhərində Federal Təhlükəsizlik Xidmətinin binasında partlayıcı qurğu partladılıb. Bir nəfər ölüb, 3 nəfər yaralanıb. Arxangelsk regionunun qubernatoru İqor Arlov jurnalistlərə deyib ki, qurbanın kimliyinin və qurğunun tipinin müəyyənləşdirilməsindən ötürü təhqiqat aparılır. Arlovun sözlərinə görə hakimiyyət hücumdan sonra bütün dövlət idarələrində təhlükəsizlik tədbirlərini gücləndirib. Milli Antiterror Komitəsi daha öncə bildirmişdi ki, partlayışdan sonra binadakı adamlar çıxarılıb. Rusiyanın İstintaq Komitəsi FSB-nin ofisindəki partlayışla əlaqədar terrorçuluqdan şübhələnir və araşdırma başladıb. Komitənin bəyanatında deyilir ki, idarədə partlayışın törədilməsində 17 yaşlı yerli sakin şübhəli bilinir və həmin şəxs hadisə zamanı həlak olub. İlkin məlumatlara görə 17 yaşlı yerli sakin əldə qayırma partlayıcını binaya gətirib və özü də insident zamanı həlak olub. FSB-nin 3 zabitinin də yaralandığı bildirilir. Real partiyasının lideri İlqar Məmmədov barəsində Şəki Apellyasiya Məhkəməsinin çıxartdığı qərardan kassasiya şikayəti verilib. Bu haqda siyasətçinin vəkili Fuad Ağayev məlumat verib. İlqar Məmmədovun vəkili Fuad Ağayev Şəki Apellyasiya Məhkəməsinə kassasiya şikayəti verib. Vəkilin bildirdiyinə görə şikayət Ali Məhkəməyə təqdim edilib. Şikayətdə İlqar Məmmədov barəsində apellyasiya instansiyasının qərarının ləğv olunması, siyasətçiyə tam bəraət verilməsi istənilir. Ali Məhkəmənin şikayətə nə vaxt baxacağı hələlik bəlli deyil. Real partiyası da bundan əvvəl İlqar Məmmədova tam bəraət verilməsinin vacib olduğunu açıqlayıb. Partiya hesab edir ki, bəraət verilməsini Avropa İnsan Hüquqları Məhkəməsi və Avropa Şurası Nazirlər Komitəsinin qərarları da tələb edir. Xatırladaq ki, İlqar Məmmədov 2013-cü ilin yanvarında İsmayıllı hadisələri ilə əlaqədar kütləvi ixtişaşların təşkilində ittiham olunaraq 7 il azadlıqdan məhrum edilmişdi. Daha bir məmur övladının adı gündəmdə. Dövlət yol polisinin sərxoş vəziyyətdə saxladığı sürücü yüksək vəzifəli məmurun övladı imiş. Yol polisi yüksək vəzifəli məmurun oğlunu sərxoş halda saxladı. Dövlət yol polisinin keçirdiyi son reydə sərxoş halda saxlanılan sürücülərdən biri məmur övladıdır. Kobud qayda pozuntusu etdiyi üçün Nobel prospektində saxlanılan Jaguar markalı avtomobilin sürücüsü Fərhad Hacıyevin yoxlama zamanı sərxoş vəziyyətdə sükan arxasında əyləşdiyi məlum olub. Sərxoşluq dərəcəsinin müəyyən edilməsi üçün həkim müayinəsinə gətirilən sürücünün etdiyi qayda pozuntusu sübuta yetirilib. Fərhad Hacıyevin Azanın vitse prezidenti Eldar Hacıyevin oğlu olması məlum olub. Atasının yaxın çevrəsi vasitəsilə oğlu barədə xəbərin yayılmasının qarşısını almağa çalışdığı, lakin buna nail ola bilmədiyi deyilir. Dövlət yol polisi Fərhad Hacıyevin törətdiyi əmələ hüquqi qiymət verilməsi üçün sənədləri məhkəməyə göndərib. Qeyd edək ki, Fərhad Hacıyevin idarə etdiyi avtomobilin qiyməti 300 min manat civarındadır. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.